Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsi tərəfindən həyata keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində Bakı şəhəri Qaradağ rayon icra hakimiyyəti başçısının Löşbətən ərazi idarəsi üzrə nümayəndəliyinin əməkdaşı Həsənov Bəxtiyar Rafiqoğlu vətəndaşdan rüşvət alarkən cinayət başında yaxalanıb və faktda görə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. İbtidai istintaqla Bəxtiyar Həsənovun Löşbətən qəsəbəsində yerləşən torpaq sahələrində fərdi yaşayış evinin tikilməsinə icazə verilməsinə köməklik göstərilməsi üçün ayrı-ayrı vətəndaşlardan müxtəlif məbləğlərdə pul vəsaitini rüşvət qismində almasına əsaslı şübhələr müəyyən edilib. Bəxtiyar Həsənovun xidməti otağında aparılmış axtarışla iş üçün əhəmiyyət kəsb edən sübutlar aşkar edilərək götürülüb. Toplanmış sübutlarla Bəxtiyar Həsənova Cinayət Məcəlləsinin 311.3.2-ci maddəsi ilə ittiham elan edilib. Barəsində məhkəmənin qərarı ilə ev dustaqlığı qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə digər təqsirli şəxslərin dəqiq dairəsinin müəyyən olması istiqamətində istintaq davam etdirilir.